Bəzən uşaqlarda autizm, psixi və nit inkişafının ləngiməsi, kəkələmə, ailə daxili uşaq problemləri, davranış bozuntuları və hiperaktivlik nəzərə çarpır. Bütün bunlar baş verən zaman isə bir mütəxəssis köməyinə ehtiyac duyulur. Hal-hazırda Qubada Uşaq Psixologiyası və İnkişaf Mərkəzi fəaliyyətə başlayıb. Bugünkü söhbətimiz də bu mövzu ətrafında olacaq. Verilişimizin qonaqları Uşaq Psixologiya və İnkişaf Mərkəzinin rəhbəri Fidan Bağırova və NİT İnkişaf Mərkəzinin rəhbəri Esmira Kazımovadır. Hoş gəlmişsiniz. Əvvəlcə, Fidan xanım, sizdən başlayaq. Yəni, bu mərkəzin haqqında nə məlumat verərdiniz? Yəni, haradan bu ehtiyac duyuldu Qubada bu mərkəzin fəaliyyətə başlanması barədə? Sağ olun, xoş gördük. Bizim mərkəz 2014-cü ildən fəaliyyət göstərir. Məqsəd açmaqda məqsədimiz xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün, əqli inkişafdan geri qalmış uşaqlar üçün, nitq inkişafından geri qalan uşaqlar üçün bir mərkəz açdıq ki, bunları bu uşaqlar üçün reabilitasiya keçməyə görə qərar verdik ki, belə bir mərkəz açıq. Çünki şimal bölgəsində belə bir mərkəzə ehtiyac duyulurdu. Çünki belə uşaqlar adətən evdə qalır, valideynlər bilmirlər hara aparsınlar, şəhərə getmək biraz çətinliyidir. Ona görə biz qərar aldıq, şükür, yaxşı bir nəticələrimiz də var. Yaxşı nəticələrimiz var deyirsiniz. Ümumiyyətlə, konkret olaraq sizin mərkəz hazırda nə işlə məşğuldur? Bizdə psixoloji, logopedi, defektoloji yardım edirik uşaqlara. Nitqlərinə görə logopedik məşğələlər gedir uşaqlar üçün. Yəni, əlimizdən gələn şəraiti yaradırıq ki, əqli inkişafdan geri əqli uşaqlara yardım edir. Sizin mərkəzdə hansı mütəxəssislər fəaliyyət göstərir, neçə mütəxəssisiniz var və hansı sahələr üzrə çalışırlar? Bizdə əsas psixoloji logopedik gedir, psixolog və logoped fəaliyyət göstərir. Biz verilişimizin əvvəlində müxtəlif uşaq problemləri haqqında danışdıq. Autizm, kəkələmə eyni zamanda da hazırda sizin mərkəzdə bu işlə məşğul olur. İlk əvvəl başlayaq autizmdən, Esmira xanım. Autizm nədir ümumiyyətlə? Bəzən deyirlər, autizm spektrinin pozulması nəticəsində əmələ gələn autizm var. Yəni, iki mərhələyə bölürlər bunun mütəxəssislər. Bir də genetik autizm var. Mən sizin fikrinizi bilək bu barədə. Autizm bu dəqiqə desək ki, tam yaranma səbəbi məlumdur, bu yanlış olar. Çünki hal-hazırda elə bir eksperiment aparılıb və nəticə yoxdur. Amma autizm özlüyündə mən deməkdir, yəni özüm deməkdir. Bu uşaqların bəzi əsas xüsusiyyətləri, spesifik xüsusiyyətləri var ki, onları digər uşaqlardan ayırır. Əsasən təsəvvürlərin olmamasıdır, sosial vərdişlərin olmamasıdır və stereotiplərin olmasıdır, yəni təkrarlı hərəkətlərin olmasıdır. Və ən çox da hal-hazırda genetika üzərində qoyulur. Və autizmin təəssüf sizə qeyd edək ki, əvvəllər 1000 uşaqdan birində idi bir 5 il öncə. İndi hal-hazırda 100 uşaqdan birində, hətta son statistikaya götürsək, 88 uşaqdan birində autizm sindromu rast gəlinir. Bəzən bu autizmi daxili sindromu da adlandırırlar. Yəni, daxillərin əksəriyyəti deyilər, autizmlə problemi olan insanlar olub. Əlbəttə ki, dünyada autizm sindromundan əziyyət çəkən çox insan var ki, öz ayaqları üstündə durub. Məsələn, mənim öz şəxsi tanışım da var Amerikada. Professordur, autizm Asperger sindromundan əziyyət çəkir. Bərabər bir seminarda təşkil elədik Bakıda. O, qurtulmasının yeganə səbəblərindən biri erkən müdaxiləni göstərdi ki, mənim 2 yaşım olanda atam-anam üstümə düşdü və hal-hazırda professordur və autizm üzrə seminarlar verir. Dünyada bu üzrə çoxlu sayda insanlar var ki, düzdür, Temple Grandin götürsək, o da professordur və onun haqqında hətta film bilə çəkilib. Yəni, dahilər həlbəttə var, amma təəssüf bu çox az miqdarda insanlar təşkil edir və əsasən də bunlar Asperger sindromlu insanlardır. Məsələn, götürsək, klasik autizm sindromunun çox təəssüf ki, elə bir nəticəsi olmur. Amma valideyn erkən müdaxilə edərsə, uşağına çox şey əldə edə bilər. Bu ailə uşaq problemləri dedik. Ailə, bəzən olur ki, ailədə uşaqlar elə hesab edir ki, valideynlər tərəfindən başa düşünmür və yaxud da həqiqətən də valideyn övladını anlaya bilmir. Bütün bu problemlər də autizmə yol aça bilər, yoxsa yox?
O anlaya bilməməsinin əksər səbəblərindən biri hər iki valideynin erkən ailə həyatı qurmasıdır. Yetişməmiş dövrdə ailə həyatı qurarsa, özləri uşaqlar qalmışdı ki, uşağı necə almasınlar. Və təəssüf Azərbaycanda ən aktual problemlərdən də biri ailəyə kənar şəxslərin müdaxiləsidir. Və bu zaman sanki ana-ata da bir evlad kimi olur və uşaq istər-istəməz bilmir. Özünü uşaq kimi rəftar eləsin, yoxsa ata-anası uşaqdır, yəni çaşır qalır. Amma desək ki, ailə buna yol sürükləyir, sadəcə olaraq ailə bunu dərinləşdirir bu problemi. Götürsək, uşağın 2-3 yaşı var və uşaq hələ də təkrarlayır deyilən sözlər və yaxud ümumiyyətlə danışma hərəkətləri təkrarlayır, uşaqlarla oynamır və valideyn deyir ki, baba nənə deyir ki, tutaq ki, atası da belə olub, əmsi də belə olub və üstlərinə atırlar. Sözsüz illər keçir, artıq 4-5 yaşına gəlib çatır, görür ki, artıq uşaq danışmır. Və artıq danışmaq deyil, uşaqda olan aqresiya, davranış pozuntusu, deyilən müraciəti anlamamaq üzə çıxır. Çünki əvvəlki dövrdə uşaqlıq kimi, yəni veçsiz insan kimi belə baxırlarsa, artıq 5-6 yaşında bu məktəbə hazırlaşmalıdır və artıq burada valideyn şübhələnir, qorxu hissi keçir, amma sözsüz bu da gecdir. Yəni, ilkən hiss olunanda mütləq mütəxəssisə aparmaq lazımdır və valideynin autizm sindromunu ağırlaşdırmasına bax, bəhs bu səbəb biz mütəxəssislərin qarşısını alır. Bu autizm dediniz, ən böyük problemdir. Yəni, həm də dediniz ki, statistikaya baxanda artım var. Bu autizm spektrinin pozulması uşaqlarda, nə kimi hadisələr uşaq psixologiyasına belə güclü təsir eləyə bilər, nə kimi hallar bu pozuntulara gətirib çıxara bilər. Və bunun ilkin əlamətləri necə? İlkin, desək ki, hansısa bir təsir eləyə bilər. Məsələn, Kanyer əvvəllər deyirdik ki, uşaq valideynlərin məsuliyyətsizliyidir və yaxud valideynlərin uşağa diqqət ayırmamasıdır. Amma sonuclar göstərir ki, çox yüksək səviyyə, ali təhsilli səviyyəli ailələrdə autizm sindromu var. Və yaxud deyirdilər ki, qısqancılıq nəticəsində yaranır. Amma bu da təkdük hal oldu və yaxud dedilər, peyvəndlər uşaqlarda autizm sindromu yaranır. O da yenə də öz təsdiqini tapmadı, çünki nə çox uşağımız peyvənd olunur və onların desək ki, hamısı autizm sindromu əziyyət çəkmir. Sözsüz statistika müxtəlifdir, yaranma səbəblər müxtəlifdir. Amma əsas əlamətləri autizm sindromu uşaqlar, deməli, məsələn, çağırarkən baxmır, amma reklam səsi, musiqi səsinə o saniyə reaksiya verir. Autizm sindromu uşaqlarda təkrarlanan hərəkətlər olur və ən əsası da oyuncaqlarla oynama qaydasını bilmir. Məsələn, bir uşağa hər hansısa bir oyuncağı versəz, onunla müxtəlif cür oynayacaq. Amma autizm sindromu uşağa versəz, onunla ancaq eyni hərəkət edəcək və deyilən müraciəti anlamayacaq. Amma sərf elədiyi anda getmək lazım onudur, əqqablarını götürüb gəlib anasına göstərəcək ki, mən getmək istəyirəm. Amma valideyn desə ki, əqqablarını götürüb gedirik, onu anlamayacaq. Yəni, biraz valideynlərə o çaşdırır. Davranış pozuntuları olur uşaqlarda. İstədiklərini almayana qədər özlərini yerə çırpa bilərlər. Aqresiya göstərir, özünə xətər belə getirə bilərlər. Amma bunlar özlərini ancaq edirlər. Yəni, kənar şəxs heç vaxt eləməzlər. Bir məsələn, geyimə bağlılıqları olur, ancaq bir köynəyə giyinir və yaxud da ki, sensor hisslərdə problemləri olur, tüklü götürsək, paltarları geyinmirlər, ayaqlarında corab saxlamırlar. Elə autizm sindromu uşaqlarımız var ki, ayaqqabını geyinmək istəmir. Bəzən də autizm sindromu uşaqlar eyni yeməyə meyilli olurlar. Məsələn, məndə autizm sindromu uşaq var, ancaq yarpaq dolması yiyir. Heç bir yeməyi bu uşaq ağzına qoymur və yaxud biri var ancaq dolğa içir. Başqa heç bir yeməyi yemir. Yəni, saysaq en saydadır və hər bir autizm sindromu uşaqda təsir müxtəlif cür bir üzə verir. Bu autizmlə əziyyət çəkən uşaqlar, bu hansı bir psixoloji sarsıntı keçirən vaxt, deyə bilərik mi ki, bu beyin özünü müdafiəyə keçir və onu ətraf mühitdən uşağı qoruyur bir növ. O, yəni, ətraf mühitdən uşağın təcrid olunması autizmə gətirib çıxarır. Yəni, beynin özü müdafiə keçməsi hesabını eləmək olarmı, yoxsa yox? Bunu, yəni, desək ki, tam təsdiqi tapılıb, xeyir. Yəni, bu fərziyyədir. Bəlkə də bir minə yaxın fərziyyə var. O fərziyyələrin təəssüf ancaq bu dəqiqə ən üstünlüyü tutanı genetikadır.
O da, mən həmişə deyirəm ki, nəyinsə bir səbəbi tapmayanda genetikasını atırıq. Çünki təəssüf bu dəqiqə heç bir eksperiment göstərməyib ki, autizm yaranma səbəbi budur. Multifaktorialdır. Bəs hamiləlik dövründə ananın keçirdiyi stres autizmə, yəni autizmli uşağında olmasına gətirib çıxara bilməz? Elə bir şey heç yox ola bilməz. Autizm yaranmadır, sonradan qazanılma olmur. Əgər ana stres keçirirsə, hər hansı bir travma keçirirsə, sözsüz müxtəlif problemlərə gətirib çıxara bilər. Amma desək ki, autizmə gətirib çıxarır, yox. Uşaqlarda rast gəlinən problemlərdən biri də psixovənit inkişafının ləngiməsidir. Bəzən valideynlər uşaqlar, övladları gec danışan zaman deyirlər ki, örnək gətirirlər ki, kimsə də, kimsə uşağı da belə gec danışıb, yaxud da ilk övladım da gec danışıb deyə belə özlərinə təsəlli verirlər. Yəni, artıq həyəcan təbili uşaq neçə yaşında danışmayanda vurulmalıdır? Ümumiyyətlə, uşağın inkişafı 3 hissədən ibarətdir, 3 etapdan bölünür. İlk etapda 6 aya qədərki dövrdür və o 6 aya qədərki dövrdə uşaq nə danışır, nə də deyiləni anlayır. Sadəcə olaraq o dövrdə uşaq intonasiyanı anlayır. Məsələn, ananın sevincini, ananın kədərini, bunları anlayır. 6 ayından sonra nitqə hazırlıq dövrü gedir. Bu dövrdə artıq ilk qığıldamalar, ilk vavuqlar, ilk hecalar başlayır və bir yaş bir ayında uşağın minimum 5 sözü olmalıdır. Və artıq müraciəti anlamağa başlayır. Yəni, kiçik motorika, böyük motorika ilk birinci götürsək, ikinci etapda inkişaf eləməyə başlayır. İkinci etap 6 ayından 18 ayına qədərki dövrə əhatə eləyir. Və dediyiniz o psixi ləngimə məhz bəzi uşaqlarımız var. Fizioloji və psixoloji olaraq tam inkişaf eləmir. 18 ay 20-22 aya qədər çəkə bilir. Çünki bilirsiniz, oğlanlar qızlara nisbətən gec danışır. Və o səbəbdən də məsələn desək ki, 18 ay tamamına qədər formalaşmalı ikinci etap yanlış olar. 20-22 ayda çəkə bilər. Üçüncü etap isə son məktəbə qədər dövr sayılır və bu dövrdə uşağın 5 yaşının tamamında bütün səslər tamamilə deyilməlidir. Məsələn, R ən çətin L səsləri 5 yaşına qədər deyilmədir. Əgər uşaq 5 yaşına qədər, 5 yaşından sonra R, L hərflərini demir, səslərini demirsə, mütləq loqopedə getməlidir. Və xüsusilə qeyd edeyim ki, psixi və nitqi inkişafının ləngiməsinin bu dəqiqə aktual səbəblərindən biri də ailələrdə olan iki dillilik, sosial-psixoloji faktorların təsiri, ən böyük problemlərdən biri də televiziyaların, planşetin uşaqların nitqini geri salmasıdır və bu zaman tək nitq deyil, psixikada geri düşür və uşağı təcrid edir. Yəni, uşaq televiziya ilə, kompüterlə bir tərəfli ünsiyyət qurur. Məsələn, televiziya sözünü deyir, amma bu sözünü deyə bilmir axı. Və lüğət bazası həm ekspresiv, həm impresiv cəhətdən çox zəifləyir. Və bu zaman sözsüz nitq geri gedirsə, məsələn, nitq psixikanı mədə sürüklüyür, özü ilə aparır. Və bu zaman sözsüz psixikada ləngiməyə başlayır. Həmin vaxtı sayın indi müxtəlif qubada da artıq fəaliyyətə başlayıb Uşaq Psixologiyası və İnkişaf Mərkəzi. Yəni, belə mərkəzlərin nə kimi köməklik göstərir, hansı tədbirlər görülür bu kimi səhərlər? Bizə əsasən gəlir, görürsən, autizm sindromlu da uşaq valideyn bilmir və yaxud valideynlərdə belə bir problem var ki, Esmir xanım da bunu təqsid edilər ki, qəbul eləmək istəmirlər. Autizmi bir xəstəlik kimi bilirlər, yəni deyəndə uşaqda autizm sindromu var, valideyn qəbul eləmək istəmir. Deyir, mənim uşağımda heç nə yoxdur, sadəcə olaraq danışmır, nitqi yoxdur. Amma yoxluyursan, artıq uşağın 4-5 yaşı var, uşaqda psixi ləngimə gedir, nitqi yoxdur və anlaşmamazlıq var. Uşaq yaşından çox geriləyib. Bu üzrə bizə çox müraciətlər olunur ki, nitqə görə. Yəni, əslində problemin təməlində psixoloji ləngimədir, autizmdir və yaxud başqa bir problemdir. Yəni, valideyn onu sırf nitqə görə gətirir və biz başlayırıq, məsələn, psixoloji məşğələ ilə, defektoloji məşğələ ilə və artıq uşaq özü nitqə aça bilir. Amma var problem sırf dildədirsə, uşaq səsləri çıxarda bilmirsə, artıq o üzrə loqopedik məşğələlər gedir. Esmir xanımın dediyi kimi, yəni bir valideyn müraciət elədi, övladında belə pozuntular var və siz təyin elədiniz ki, autizm, yəni uşaqda artıq autizm sindromu var.
İlk hansı məsləhətlər verilir, nələr təyin olunur uşaqla? İlk öncə bizdə mütəxəssis kimi yəni, məşğul olmağa başlanmalıdır. Nevroloji müalicə də getməlidir sözsüz ki, amma sırf psixoloqun, loqopedin köməyi daha çox olur. Uşaqla məşğul olmalıdır. Belə uşaqları evdə saxlamaq olmaz. Yəni, düzdür, biraz çölə çıxanda yəni, uşaqlar qonaq gedirlər, toydadır. Burada reaksiyalar çox pis olur. Yəni, qulaqlarını tuta bilərlər səsdən və yaxud da başqa stereotiplər olur da, onlarda əl hərəkətləri olur, əl əsmələr. Ona görə valideynlər çox istəyirlər ki, evdə qalsın, uşaq çox çölə çıxartmasınlar, aparmasınlar üçün. Yəni, amma belə olmaz. Belə uşaqları ətraf mühitdən uzaqlaşdırmaq olmaz. Əksinə, sosiallaşdırmaq lazımdır. Həmin vaxt, yəni valideynlərə də kömək olsun deyə, siz həmin uşaqların iç dünyasını açıb valideynlə tanış eləməyə, yəni ki, valideyn də bir növ ailədə, yəni uşağı ilə münasibəti kəsməsin deyə hansı köməkliyi göstərirsiniz? Biz, yəni bu proses necə gedir? Maarifləndiririk. İlk öncə konsultasiya olur. Yəni burada valideyndir, uşağın nənəsi. Yəni gəlir, onları maarifləndiririk. Deyirik ki, evdə necə məşğul olmaq lazımdırsa, onları başa salırıq. Yəni, nə lazımdırsa eləyirik ki, çünki belə uşaqlar adi uşaq kimi, yəni məktəbə də gedə bilərlər, bağçaya da gedə bilərlər. Bu uşaqları da təcrid eləmək olmaz. Yəni, bu uşaqların da gələcəyi var. Bu xəstə uşaq kimi baxmaq olmaz. Esmirə xanım, istər autizm olsun, istər uşaqlarda davranış pozuntuları və yaxud da ki, hiperaktivliyin özü. Yəni, bu ailə uşaq problemləri, bu xəstəliklərə yol aça bilərmi? Bu nə dərəcədə realdır? Sadəcə olaraq, desək ki, açar, mən çox üzr istəyirəm. Bəzən olur ki, ailədə ata-ana münasibətləri, yəni valideynlərin bir-birinə münasibətlərinin pis olması da uşaqlarda özünə qapanmaya gətirir. Bəzən fikir versək, məsələn, cəza çəkmiş şəxsləri götürsə, əksəriyyəti məhz uşaqlıq vaxtı keçirdikləri problem özlərində böyüdərək bunu keçirirlər. Və təəssüfsilə qeyd edək ki, bu uşaqlığı da keçirilən bütün problemlər böyüdükcə insanın ağlında qalır. Anam mənimlə belə rəftar eləyirdi, atam mənimlə belə rəftar eləyirdi və onun nəticəsində ki, mən bunu elədim. Və yaxud da ki, şiddət şiddəti doğurar. Və valideyn, uşaq necə görürsə valideyn və fikirləşir ki, mən də böyüyəndə belə eləməliyəm. Mən evdə bunu belə görmüşəm. Yəni, bir evlad ailənin güzgüsüdür, aynasıdır. Ona görə də biz ilk öncə ailədən başlayırıq. Əgər bizə uşaq gəlirsə və biz onun maraqlanırıq, ilk biz müşahidə edirik uşağı. Müşahidənin içərisində uşağın valideynlə, valideynin uşaqla münasibətini görürük. Çox zaman, məsələn, bu yaxınlarda 6 yaşında uşaq gəlib bizə, 6 yaşında uşaq hələ də əmzikdən istifadə edir. Ya, bu nə deməkdir? Bu valideynin məsuliyyətsizliyi deməkdir. Niyə? Uşağa belə rahatdır. Amma fikir versək, o əmzik uşağın ön dişlərini qabağa gətirir. Uşaq danışmaqdan imtina edir. Və bütün həyatı bu əmzikdə. 6 yaşında uşaq tam yanlış. Çünki maksimum 1 yaş 6 ayına qədər uşaqlara əmzikdən istifadə verilir. Çünki ondan sonra artikulyar aparat necə istəsən, elə də formalaşacaq. İlk öncə oradan başlayır ki, valideynin uşaqla rəftarında da problem var. Və yaxud da ki, görürsən, uşaq gəlir, uşaq eləyən ki, ana telefonu verir ki, al götür, bax, sakit dur, təki. Oradan başlayırıq ki, siz uşağınıza düzgün tərbiyə vermirsiniz. O uşaq niyə eləyir, bir maraqlan, bəlkə sizinlə ünsiyyətə girmək istəyir, bəlkə siz çünki, baxın, bir uşağın lüğət ehtiyatını necə artırırlar normal uşaqlarda? Üç cür. Bir, sözlü olaraq, yəni valideyn ünsiyyətə girir, tər uşaq oturub ana ilə dərs oxumur. Sözlü olaraq artırır, suallar çox verir. İkincisi, oyun şəklində. Oyun şəklində biz artıranda, məsələn, bizim əvvəlki oyunlarımız vardı, 7 şüşə deyək, ortada qaldı deyək. Orada biz nəyə öyrənirdik? Sayları. Bənövşə, bəndə düşə, adamın adlarını öyrənirdik. Rəng öyrənirdik, qırmızı rəng kimdə varsa əlimizi qoyaq. Oyun formasında və üçüncüsü isə rəsimlərlə, kitablarla. Bəzən uşaqlarımız var, xoşlayırlar kitablara vərəqləməyi, rəsimləri. Yəni, üç formada inkişaf elətdirmək olar uşağın lüğətini. Və bu lüğət inkişafı tam 5 yaşına qədər formalaşmalıdır.
hər yaşı, məsələn, normal uşaq 3 yaşının tamamında sual verir. Və 5 yaşının tamamında qrammatik və leksik cəhətdən cümləni düzgün qurmalıdır. Təəssüf Azərbaycanda 5 yaşında uşaqlar Lorel də desə erməni budaq cümləsi qurur. Niyə? Çünki bizim Azərbaycanda Azərbaycan dilində uşaq kanalı yoxdur. Və ona görə də uşaqlarımız türk, ingilis, rus dillərini kanallara baxır və oradan düzdür. İkinci dili götürsə, iki dillili uşaqlarda bir ingilis uşaqlar deyirik biz uşaqlara. Biz nə qədər çox dil bilsək, o ölkənin mədəniyyətini, mentalitetini, xüsusiyyətlərini bilmiş oluruq. Amma fikirləşək ki, bu uşağın onun mentalitetinə nə dəxili var ki, körpədir. Məsələn, cümlə qurur, cümləsində rus da var, türk də var, Azərbaycan sözü də var. Sözsüz bu cümlə anlaşılmaz olur. Əlbəttə ki, bu uşağın, həmişə deyirəm, əgər bir uşaq bir dili öz dilində sərbəst bilməyənə qədər digər dilin öyrənməsi düzgün deyil. Niyə? Məsələn, rus dilində H hərfi yoxdur. Türk dilində də X yoxdur. Bizim uşaqlarımız nə edir? Uşaqlar gəlir, H yoxdur. Baxırsan, niyə H yoxdur? Sən əmə bu uşaq sinir, rus kanallarına baxır və orada X yoxdur. X-dan istifadə edir. Türkiyə baxırsa da, orada X yoxdur, H-dan istifadə edir. Və məcburən biz təzədən uşaq Azərbaycanlaşdırırıq. Çünki Azərbaycan əlifbasında X da var, H da var. Yəni, bizim sözlərimizdə H da var, X da var. Və oradan başlayırıq. Valideynə məsləhət görür ki, bir müddət sən get öz Azərbaycan dilini öyrət uşağına və yaxud bu dəqiqə dəb halına düşüb, bağçalarımızda 3 dil öyrədirlər. 2 yaşında, 3 yaşında uşağa. Bunun psixoloji durumu icazə verməlidir. Bunun nitqi icazə verməlidir və sonra ikinci, üçüncü dili əlavə olaraq istifadə edə bilərsən. Yəni, bu dəqiqə götürsək, uşaqlara nitqi təəssüf hissi ilə nitq problemləri daha çox aktuallaşır. Bax, dediniz ki, indi bağçalarda başlayıb da 3 dil öyrətməyə. Uşaqların həddindən artıq yüklənməsi davranış bozuntularına nə kimi yol aça bilər? Bezir uşaq, oxumaq istəmir. Yəni, təəssüf indi də Azərbaycan təhsilində biraz ağırdır dərslər. Çox ağır olduğuna görə, çox yazı veriləndə uşaqlarda yazıya qarşı nifrət yaranır. Bəzən biz disleksiya, disqrafiya deyilən bir problemlə rastlaşırıq. Uşaqlarımız buna deyirlər ki, uşağın tənbəldi yazmır və yaxud yazmaq istəmir. Bunun amma bu növrəsində disleksiya, disqrafiya durur. Uşaq yaza bilmir, oxuya bilmir. Amma bəzənsə tənbəllik yox, uşaq həqiqətən də kiçik motorikası icazə vermir. Çünki kiçik motorika ilə beyin bir-birlə çox sıx əlaqədərdir. Elementar bir şey göstərim. Bizə, məsələn, uşaq müraciət edir, tutaq ki, hansısa bir regionla və imkanı olmur uşağına başçıya gətirsin. Dedik ki, İsmail, bunu necə yoxlayaq ki, bu uşağın bilim, uşağımın nitqi nə formadadır. Və ona bir şey deyirəm, deyirəm, uşağına rəsim çəkdir, mənə göndər. Niyə? Normal uşaq ilk qələmi tutduğu anda bütövlükləri ilə alır. Bu nə deməkdir, uşağın bir yaşı var. 3-4 yaşında uşaq qələmi belə tutur. Artıq 5-6 yaşında sərbəst 3 barmaqla. Əgər uşaq 5 yaşı var, hələ də bu əllə tutursa, deməli, uşağın nitqi 1 yaşında uşağın nitqidir. Tam formalaşmıyor. Yəni, elementar götürsək, bu loqopedlərin bicliyidir. 1 yaşında uşağın necə loqatı olacaq? Biz onu bilirik. Yəni, kiçik motorika ilə beyin bir-birinə çox əlaqədərdir. Bu zaman hətta kəkələmə yarana bilər. Necə? Bəzən uşaqlarımız sol əllə yazırlar. Və valideyn və yaxud müəllimə məcbur edir ki, keç sağ ələ. Sol əllə yazan insanların sağ yarım görəsi inkişaf edir. Sağ əllə yazanların sol yarım görəsi inkişaf edir. Və biz soldan sağa keçər zaman sol beyin yarım görəsi inkişafı dayanır və asimetriya əmələ gəlir. Sözsüz bu asimetriya beynin bütün hissəsində nitqin bir mərkəzi formalaşıb. Əvvəllər deyirdilər ki, mərkəz nitqi aparatı bir hissədədir. Tam yanlış bir şeydir. Məsələn, beyinci zədələnərsə, uşağın ağzından su gələr, motor problemləri olar, vernika zədələnərsə, sensor eşitmələrində, yəni eşitmə yox, sensor eşitmələrində problem ola bilər. Və balans sağ-sol yarım kürələrində, balans problem əmələ gələndə bir dəfəlik nitqə verir və bu da kəkələməyə gətirib çıxarır. Yəni, təsəvvür edin, bir yazı, bir sol-sağ belə uşağın kəkələməsinə gətirib çıxarır. Bu kəkələmələrin hansı növləri var? Yəni, anadan gəlmə kəkələmə, sonradan qazanılan kəkələmələr var mı? Kəkələmələr sonradan qazanılırsa, o çox zaman 7 yaşından 9 yaşına qədər bu dövrdə olur. Bu, konkret psixologiya ilə əlaqədardır və bu zaman loqoped işləməməlidir uşaqlar. Uşaq psixiatrına göndəririk. Amma kəkələmənin yaranma səbəbi
2 yaş yarım, 5 yaşına qədər dövrdür. Ancaq bu dövrdə yaranır. Çünki bu dövrə biz riskli qrupla dövrü deyirik. Çünki uşaq bu dövrdə daha çox lüğətə olur. Daha çox ünsiyyətə girir və sözün çatdırmağa çalışır. Bəzən uşaqlarımız sözün kəkələməyə bənzədirlər. Uşaq fikirləşir, mən maşın sözünü axtarıb tapamaq istəyir və tapa bilmir. Və ona deyir, ya, bu kəkə deyir. Əksinə, sadəcə bu uşağın lüğəti zəifdir və sözü fikirləşir, tapa bilmir. Kəkələmə çox zaman deyirlər ki, ay, uşağım itdən qorxdu, hürdü, bu kəkələdir. Nə çox itdən qorxan uşaq? Sadəcə olaraq, bunlar uşağın nitqində əvvəllər problem olub. Sadəcə bu qorxu təkan verib. Məsələn, götürsə, birdən ki, heç kəs rak xəstəliyi tutmur, bəd xəstəli. Əvvəlcə nə isə olur, xoş xəstəli, sonra bəd xəstəliyi keçir. Sözsüz buna təkan verən bir şey, müalicə almazsanız, olacaq bəd xəstəli. Eyni ilə də kəkələmədir. İlk etapında əgər uşaq ani ilə tutuldu, danışmaq istəmədirsə, ani ilə bir hərfləri başladırsa kəkələmə, o anında logopedə və yaxud nevropatologa aparılsa, kəkələmə o anında da gələcək. Yox, valideyn oturub gözləsə, sözsüz kəkələmə günü-gündən artacaq. Kəkələmənin növlərinə gələndə, biz logopedlər işləyəndə kəkələmə də deyənə ancaq bir texnika var, işləmək düzgün deyil. Məsələn, kəkələmə var, qırtlaq kəkələməsi. Bunlar ancaq qırtlaqda kəkələr. Burada, samitlərində. Məsələn, kəkələmə var, dodaq kəkələndə. Dodaqlar da kəkələyir. Nəfəs kəkələməsi, nəfəsini sanki çatdıra bilmir. Və götürsə, sürətli kəkələmə var. Uşaq 5 dəqiqədə deyəcəyi sözü cümləsini 1 saniyə, 1 dəqiqə qutarır. Və sözsüz təsəvvür edin, mən bir sözü o boyda 5 dəqiqə, 1 dəqiqə yerləşdirsən, istər-istəməz kəkələyəcəm. İstər-istəməz. Yəni, logopeddə işləyən zaman düşünməlidir ki, bu uşaqda qırtlaq kəkələməsizsə, mən məhz qırtlaq üzərində çalışmalıyam. Orada gərginlik getməlidir, orada formalaşmalıdır və kəkələməni işləməliyəm. Məsələn, nəfəs kəkələməsizsə, sözsüz diafragma nəfəslə çalışılmalıdır və ondan sonra nəticəli dəlmək olar. Bəzən davranış pozuntularını hiperaktivliklə ya da hiperaktivliyi davranış pozuntularıyla valideynlər qarşıya salırlar. Yəni, bunların arasında o sualı psixologlar daha gözəl cavab verər. Davranış pozuntu uşaqlarda götürsək, məsələn, bu evdəki tədbirdən əsasən gəlir. Məsələn, ana uşağı iradlar tutur ki, çox olmaz. Ana öz aləmində uşağını tərbiyə verir, amma düzdür, ananda bəzən olur ki, düzgün tərbiyə getmir. Çox sıxırlar uşaqları. Bu olmaz, ora getmək olmaz, hər şey. Hər addımlarını bunlarda artıq qadağalardır. Belə uşaqlarda davranış pozğunluğu olur. Ağlamalar, dağıltmaqlar, sındırmaqlar. Yəni, artıq uşaqda gərginlik yaranır və burada bir kənar şəxslərin müdaxiləsi olduqda artıq uşağın psixologiyası tamam pozulur. Ana irad tutur, nənə gəlir, baba gəlir, deyir, istəyir, ver. Məsələn, götürsək, uşaqdır, 3 yaşında, 2 yaşında, adı uşaqdır, qonaq gedirlər, uşaq orada oğlan uşaqdır, götürsək və yaxud qız uşaqdır, fərqi yoxdur. Maşın görür, uşaq evdəki qonağın maşınıdır və uşaq onu aparmaq istəyir evə. Ağlayır, özün çırpır yerə, artıq ana deyir ki, ağlamasın, verin. Artıq burada tərbiyə pozulur, çünki olmaz belə, yəni uşaq bilməlidir, onlar olmazları bilməlidir. Və çalışmaq lazımdır ki, evdə qaynana və yaxud nənə, baba gəlin bir-birlərinə prinsipləri getməsinlər. Ki, mən uşağım istəyir, nənə acıqlandı, uşaq istəyir, ana acıqlandı, olmamalıdır. Qıraqda uşaqdan kənarda bu məsələni müzakirə eləmək olar. Amma uşağın yanında müdaxilələr bir-birinə böyüklər ki, düzgün anlaşmadısa, uşaq artıq heç birinin sözünə qulaq asmayacaq. Artıq bu da davranış pozğunluğuna gətirib çıxardacaq uşaqdır. Yəni, belə deyək də, əvvəlcədən, öncədən uşaqlara nə isə olmaz, həqiqətən olmazsa, olmazın üstündə dayanılmalıdır ki, yəni uşaqlarda ağlamaq vərdişi, davranış pozğunluğuna yaranması. Əslində, belə bir deyim var ki, uşağa olmaz demək olmaz. Uşağa hər şeyi başa salmaq, izah eləmək lazımdır ki, uşaq bilsin. Məsələn, peçin yanına gedir uşaq, deyirik olmaz. Niyə olmaz? Çünki əlimiz yana bilər, qaynardır. Bunu hiss eləməlidir, uşaq bilməlidir. Olmazı uşaq dərk eləmirsə,
yenə də eləyəcək, onun ardınca gedəcək ki, baxın, niyə olmaz bu? Uşağı izah eləmək lazımdır hər bir şey. Yəni ki, əvvəlcədən bir şey olmaz deyilibsə, yəni sözün axırına gedir, onun olmaz üstündə dayanılmalıdır ki, yəni uşaq ağlayıb axı onu əldə eləməz. Əslində qaza ignor olunsa daha yaxşı olar. Biz ignor deyirik ona. Yəni, fikir vermirsən. Fikir vermirsən, sakitləşəcək. Yəni, bir misal çəkəcəm. Bir valideynim var, Türkiyədə yaşayır. Dedi, İsmail mənim, bir gün uşağımda davranış pozuntusu məni çox yordu. İkimiz evinə gedə bilmirdi. Və qonşumdan xahiş elədim ki, sizin evinizə gələcəm. Əgər uşağım falan şey dağıtsa, mən o anda çıxıb gedəcəm, sizi müdaxil eləməyin. Və həqiqətən də o evə getdim. İçəri girən kimi pis o dağıtdı. Mən uşağımda dedim, dur çıx gedirik. Sən burada qala bilmirsən. Uşaq ağladı, çığırdı ki, eləməyəcəm. Dedim, yox, mən sənə şərt kəsib çıxmışam yuxarı. İkinci dəfə gedə, dedim, bax, dedim, keçən dəfə kim eləyəcəm? 5 dəqiqə dözdü bəlmə. 5 dəqiqə yenə dağıtdım. Yenə götürüm apardım. Və hər dəfə 10-15 dəqiqə artırdı və indi hal-hazırda hansı evə gedirsə, icazə alır, onlar götürür. Və valideynin, yaponlar məsələn 5 yaşına qədər uşaq olmaz demir. Anladılar. Çünki biz nə qədər olmaz desək də, biz olmaza doğru gedəcəyik. Başqa yolumuz yoxdur. Məsələn, mənim atam həmişə belə təbii verirdi bizə. Qızım, seçim sənindir. İstəyərsən ora get, istəyərsən getmə. Amma mən məsləhət görərdim, getmə. Amma yenə də get. Bir-iki dəfə yoxladım, getdim. Və gördüm ki, atam düz deyirmiş. Və deyim, sən mənə niyə demədin? Qızım, insan səhv üzərində öyrənir. Mən sənə yox desəm, sənin ürəyin orada qalacaq. Ki, mən niyə getmədim, atam niyə qoymadı? Mənlə prinsipə girəcəksin. Ən yaxşısı budur. Həqiqətən də kompromis ailədə yaxşıdır. Və davranış pozuntusu bu anadan gəlmədi. Doğru dilə desək. Bu zaman Fidan xanım dediyi kimi valideynlər ailə daxili kompromisə gəlməlidir. Sözü bir yerə qoymalıdır. Məsələn, ana dedisə olmaz, hamı demək olmaz. Olmaz, başqa yol yoxdur. Bu sənə verilməməlidir. Niyə verilməməlidir? O da anlatılmalıdır. Və yaxud uşaqlar oyuncağı qırırsa, ay, mən bir də sənə almayacağım, oyuncaq qırırsan. Siz o uşağın oyuncağı qırmalıdır. Niyə? O qıra-qıra örgənir. O ilə almışsınız ki, ona belə baxsın. Sövünür deyil axı. Belə bir hadisə baş verdi bizdə. Kəkələyən uşaq gətirdilər. Haradasa bir aya yaxındır ki, bu uşaqla psixoloji laqibədik məşğalələr gedir. Uşaqda artıq demək olar ki, kəkələmə qalmamışdı. Qış ayıydı. Valideyn apardı uşağı. Mən də deyirəm hər dəfə ki, yəni bu kəkələməli uşağı çox sıxışdırmaq, qorxuzmaq, həyəcan keçirtmək olmaz. Çünki bunun kəkələməsi elə uşaq var ki, həyəcandan ileri gəlir. Valideyn aparıb uşaq evdə nəyəsə qırıb, elə döyüb uşağı gətirib, bir ay mənim çəkdik məziyyətini, hamısı hədərə getdi, uşaq gəldi yenə kəkələməklə. Yəni, belə uşaqları döyməklə uşaq təbiyyələndirmək olmaz, qışqırıqla da olmaz. Uşağa ciddi səs tonu olmalıdır ki, artıq sakit uşaq şəxsiyyət kimi rəftar olmalıdır. Yəni, uşaq şəxsiyyətdir. Bu uşağın üstündən getmək, döyməklə heç bir şey əldə etmək olmaz. Biraz tərbiyəvi metodlarla, nağıllarla, izahlarla işlənilsə evdə artıq istənilən nəticəni almaq olar. Məktəblərdən gəlir, məsələn, şikayətlər ki, uşaq dərs oxumur, müəllimə göndərir ki, gedin fərdiyə keçirdin, bu uşaq problemlidir, qavraması zəifdir. Gəlir uşaq məşğul olunur, görürük ki, 2-3 aya artıq oxumağı da bacarır, hərfləri də artıq qavrayır uşaq. Burada artıq uşaq təriflərlə, qiymətləndirmələrlə təməldə çıxır ki, uşağın ərk öynüyü var. Ana evdə çox əzizdir, nə istəsə eləyir. Uşaq ağladı, dərs oxumaq istəmirsə, ağlamasın deyənə oxumasın. Amma bizim yanımıza gətirirlər, yəni məşğul oluruq, görürük ki, yox, uşaq həvəs yaranır, uşaq özü gedir evdə, deyir ki, ana, gəl dərs oxuyaq. Belə uşaqlarla artıq mütəxəssis məşğul olmalıdır. Ev şəraitində uşağı biraz çox sıxışdırıb, ərkənləşdirib, tərbiyyəsini pozub, sonra mütəxəssisə müraciət edirlər, artıq sonra bizim üçün çətin olur. Esmirə xanım, bayaqları uşaqların həddindən artıq yüklənməsindən danışdıq. Bəzən hiperaktiv uşaqları valideynlər elə fikirləşirlər ki, yükləsələr, müxtəlif sahələrlə
başını qarışdırsalar, hiperaktivləri biraz zəifləyir. Məsələn, bir hiperaktiv uşağı həm rəqsə qoyurlar, həm göndərirlər güləşə, müxtəlif idman növlərinə məşğul olur. Və yaxud da ki, müxtəlif müstiqi alətlərini də çalmaq, ifa eləməyə göndərirlər. Bu nə dərəcədə doğrudur? Yəni, belə üsullarla hiperaktivliyi azaltmaq olar yoxsa? Hiperaktivlik aktivliyin hədsiz dərəcə çox olması deməkdir. Hiperaktivlik aktivliyin ən çox artması deməkdir. Bu uşaqlar özlərinə yer tapmırlar. Və valideyn də fikirləşir ki, mən bunu 4-5 cür yerə qoysam, bu aktivlik sönər. Amma hiperaktiv uşağı gətirib cidoya qoysan, karateyə qoysan, onsuz da bu yıxıb döyməklə, vurmaqla arası əladır. Bir də bu fəndləri öyrədirsən bu uşağa, lap spesialist edirsən. Ondan sonra uşaqlar oturaq bir şey olmalıdır ki, məntiq fikirləşsin. Çünki, baxın, şahmatdır, şaşqidir, rəsimdir, musiqidir. Nə tələb edir insanda? Təsəvvür bir, diqqət iki. Yəni, təsəvvürlə diqqət də hiperaktiv uşaqlarda hədsiz dərəcə zəif olur. Çünki onlar fikrini toplaya bilmirlər. Ona görə də biz hiperaktiv uşaqlarımızı göndəririk bu hissəyə. Məsələn, autizm sindromu uşaqlarımız gəlir, çox hiperaktivdirsə, biz o uşaqları ora göndəririk, rəsimlərinə falan. Məsələn, passiv autizm gəlirsə, ümumiyyətlə də qoysan ilə saatlarla qalır. O uşaqlarsa əksinə idmana göndəririk ki, müalicə bədən tərbiyəsi biz deyirik. Bu idman digər idman növlərindən çox fərqlənir. Çünki bir uşağı, məsələn, çoxsam autizm sindromu uşağı aparırlar ki, çox passivdir, biz onu qoyaq, tutaq ki, gimnastikaya qoyaq. Axı, bu uşaq gimnastikaya gedən uşaq sağ-sol tanıyır. Ayağını qaldır, indir deyəndə boşa düşür, amma bu boşa düşmür. Və ona görə biz ilk öncə müalicə bədən tərbiyəsinə qoyuruq ki, elementar plekənlə çıxmağı öyrənsin, elementar taxta üzərində getməyi öyrənsin, topu atanda tuta bilsin. Təsəvvürəm, bizdə bəzi uşaqlarımız var ki, topu atırsan, boşa düşmür ki, mən onu inəməliyəm. Onları belə öyrədəndən sonra artıq idman müəllimi bilir ki, bunun ixtisası haradır. Daha, məsələn, basketbol, elə uşağımız var ki, autizm sindromu uşaqdır, 30 topun 30-unu da dəqiqliyin atır, səbətə ata bilir. Elə uşağımız var, tenisi bəlkə 1 saat olsa oynayar dayanmada. Yəni, rekord vurar bu uşaq. Çünki diqqətini oraya yönəltmişik. Yəni, fərqli olduğu üçün ona görə də valideyn bilməlidir. Çox zamanda mütəxəssisə gedəndə həmişə deyirik, hiperaktiv uşaqları oturaq bir şeyə, çox pasiv uşaqları isə aktiv bir şeyə qoymaq lazım ki, balans yaransın, o uşağın gələcəyi üçün təmin olunsun. Bu hiperaktiv uşaqların zahirən oturaq bir sahəyə yönəltməyiniz qeyri-real görünür. Yəni, bir aktiv uşağı necə oturaq bir sahəyə yönəltmək olar? Yəni, bu sahədə bir psixolog kimi hansı addımlar atılır? Yox, bu elə də bir çətin bir şey deyil. Hiperaktiv uşaqlar adətən evdə valideynlərinə qarşı, yəni, sözlərinə qulaq asmaya bilərlər. Yəni, mütəxəssisin yanına gedəndə görürsəm, uşaq yola gətirmək çox da çətin deyil. Bunlarla şəkillərlə, 5 yaşdan aşağıdırsa, 3 yaşdan aşağıdırsa, xüsusi puzzle-larla, yəni, işləyirik, fərqli oyunlarla. Yəni, artıq psixoloji məşğələ getdikdən sonra uşağın özündə maraq yaranır. Şəkil çəkməyə, rəngli, məsələn, quaşlarla işləyirik biz. Qaskalarla, yəni rəngləmələrlə işləyir. Uşaqda artıq sakitləşmə yaranır. Uşaq asan yolla artıq sakitləşir və maraq artır. Oxumağa, şəkil çəkməyə, ünsiyyətdə artıq maraq yaranır. Çünki hiperaktiv uşaqların çoxsunda da nitq olmur. Belə uşaqlara da bəzən görürsünüz, aparırlar həkimin yanına, yazırlar müalicəni. Görsən, yenidir, bir müddət sakitləşir. Müalicə dayanan kimi yenidir. Hiperaktivliyi artır. Bəzən orta məktəb müəllimləri şikayət edirlər ki, həmin hiperaktiv uşaqlardan ki, uşaq dərs keçməyə imkan vermir. Bütün dərsi əzbər danışır, hamının yerinə danışır, kimə nə şeir verilibsə o şeiri əzbər danışır durmadan. Yəni, belə olan vaxtı müəllimlər siniflərdə, yəni təbii ki, həmin uşaqları məktəbdən, uşaqlardan təcrid eləmək olmaz. Hansı tədbirləri görməlidirlər? Artıq burada mütəxəssis işləməlidir. Əslində, pedagoglar da psixologiyanı oxuyurlar, onlar da bir yol tapmalıdırlar. Çünki elə uşaqları dilə gətirmək mümkündür. Belə uşaqları da döyməklə, qışqırmaqla, dərsdə məsələn, əksinə bir az görürük ki, müəllimlər aqresiv yanaşırlar, uşaq daha da aqresivləşir. Bu yolda, yəni, biraz pis təsir edir uşaqlara, artıq küsürlər məktəbə getmək istəmirlər. Bunu yaradılar, amma mütəxəssis işləyərkən, yəni, biz sözü yollarla, yəni, problemi aradan götürə bilirik və məktəbə normal bir şəkildə gedə bilir uşaq. Esma xanım, bəzən
hiperaktiv uşaqlara valideynlər şirniyyatdan uzaq tuturlar. Yəni elə fikirləşirlər ki, onsuz da aktivdir, şirniyyat daha da bu hiperaktivliyi artıra bilər. Hiperaktiv uşaqlara hansı qida rasionu olma, dietalar, tətbiq? Əslində o doğrudur, çünki götürsək şokoladın özündə hiperaktivliyi artırır. Həqiqətən də hiperaktiv uşaqlara şirniyyatı az veririk. Yəni bunu biraz azaldırıq. Götürsək, əksər autizm sindromu uşaqlarda da dietalar var. Təsadüfən fərqlidir. Çünki hiperaktiv uşaqlarda şirniyyat azaldığında hiperaktivliyi aşağı düşür. Amma autizm sindromlu uşaqlarda mədə-bağırsaq problemləri olur. Və sözsüz mədə-bağırsaq problemləri uşaqlarda hansısa bir rahatsızlığa gətirib çıxardır. Çünki bu uşaq ancaq bir yemək yeyir, ikinci yemək yemir. İnsan bir ana, nə zamana qədər quru yemək yiyəcək və nə zamana qədər sulu yemək yiyəcək və mədə-bağırsaq problemi təəssüf hissi ilə əksəriyyətində bu problem olur. Və o zaman ağartı məhsullarından uşaqları kənarlaşdırırlar. Ancaq yaşıl meyvələrdən istifadə edir uşaqlarımız, un məmulatları vermirlər əvəzinə, qarğıdalı unun, noxud unundan istifadə edirlər. Yəni, fərqli rasionlar verirlər. Həqiqətən də çox zaman həkimlərimiz hiperaktiv uşaqlarımıza icazə vermirlər. Çünki o uşaqların bir dəqiqəsi oturması belə çətin olur və sözsüz o uşaqları oturaq vəziyyətdə məşğələlərə qoyarkən birdən iki, yəni akademik saat 45 dəqiqədə olmaz. Mütəxəssisə gedərkən biz ona mütəxəssisə deyirik ki, bax, bu hiperaktiv uşaqdır, çünki o müəllimlə əlaqə qururuq. Sizin uşaqlarınızdan tam fərqlidir. Bu sizin kimi bütün dərs 45 dəqiqə oturmayacaq. Siz onu bugün 5 dəqiqə otuzdurun, sabah 8 dəqiqə otuzdurun. Elə-elə dəqiqə artırırıq biz, yəni vaxt öldürürük, uşağın oturma qabiliyyətini əmələ gətiririk. Uşağın ki, diqqətini cəlb elədi, o bəlkə də 2 saat oturacaq. Və ilkin öncə olaraq sözsüz valideyn, o müəllim, çünki hər müəllimə psixoloq deyil. Hər müəllimə loqopet deyil, hər müəllim nevropatolog, psixiatr deyil. Amma valideyn ki, axı onu öyrənib mütəxəssisdən və onu öz müəlliminə bildirsə ki, mənim uşağım problemi budur, mən saat hesabı yox, tək uşağım ev yox, bir ay, iki ay keçsin, amma oturacaq. Oturandan sonra artıq iş asanda olur, çünki uşağın özünün nəvəsi yaranır. Dərsi uşağı sevdirmək lazımdır, dərsdən uşağı qorxutmaq lazım deyil ki, oxumalısan, oxumamış durmayacaqsan. Onun qiymətləndirmələrlə, uşaq bugün bir səhifə oxudu və yaxud 2 sətr oxudu, götürək, bir sətr oxudu, qiymətləndirib tərifləsək, artıq uşaqda səhər maraq yaranır, özü gələcək ki, həm bugün görəsən, ana müəllimə qiymətləndirəcək və yaxud müəllimə bugün müəllimlə qiymətləndirəcək. Burada kartlardan istifadə eləmək olar. Məsələn, bugün uşaq dərsi müəlliməyə danışıbsa, səhbəs və yaxud oxuyubsa, müəllim ona qırmızı kart verə bilər ki, aferin sənə, sən bugün bunu aldın. Uşaqların yanında onu təriflədikcə, uşaqda artıq həvəs yaranır, özünü zəif bilmir. Uşaqda öz güvən yaranır və bu artıq onun təhsil almasına yardım edir. Bilirik ki, yəni hal-hazırda böyük meqapolislərdə müxtəlif psixoloji mərkəzlər, uşaq psixologları fəaliyyət göstərir. Amma biraz bölgələrdə çəkinirlər. Yəni, valideynlər övladın əlindən tutub psixologa vaxtında aparmaqdan çəkinirlər. Yəni, bu barədə bir kəlmə deyərdiniz. Təəssüf hissi ilə regionlarda bu problemi rastlaşırıq. Sözsüz bu maarifləndirmənin zəif olması ilə və imkansızlıqla əlaqədardır. Bakıda zəlasa çoxlu sayda istər dövlət, istər QHT, istər özəl sektorlar fəaliyyət göstərib. Və mənim özümün də dəfələrlə, yəni ildə ən azı bir 4-5 dəfə, nəinki Azərbaycan regionu, nəinki xaricdə seminarlar verirəm. Və orada da tək Azərbaycanda problem yoxdur, təəssüf. Məsələn, mən bir keçən həftə Ankaradan gəldim, orada loqopediya deyilən bir şey o qədər çox zəifdir ki, valideynlər əziyyət çəkirlər. Ankara, İstanbul, Türkiyənin mərkəzi sayılır. Amma psixoloji və özəl eğitim deyək yüksək səviyyədə. Eyni ilə o problemlə də o ailələr də rastlaşır. Çünki bu bir səbəbi, yenə deyirəm, maariflənməmək, regionların maariflənməməsi, ikincisi imkansızlıq. Valideyn, çünki qrip xəstəliyi qızdırma, məsələn, tutaq ki, bir kurs müalicə, iki kurs müalicə çıxıb gedir. Amma autizm gələk hər ay, hər ay və bu sözün əsl mənasında çox vəsait tələb eləyən bir problemdir. Tək autizm olmasın, digər problemlər olsun və regionlarda bu işsizlik deyək, imkanın aşağı olması deyək, bu uşaqlarımızı
kənara qoyur. Amma bu dəqiqə bir sevindirici haldır ki, əksər regionlarımızda dövlət tərəfindən də açılmış mərkəzlər var. Məsələn, yaxın adı mən Naxçıvandan gəldim. Təmənnasız olaraq Heydər Əliyev fondunun Naxçıvanda çox gözəl bir binası var. Orada nəinki əqli problemli, hətta görmə, eşitmə qüsurlu uşaqlar üçün də gözəl bir, inanın, analoq olmayan bir mərkəz və təmənnasız olaraq mərkəz çalışılır. Və ildə bir dəfə, iki dəfə ora gedib mən seminar verirəm. Nəinki mən, başqa xarici ölkələrdən o qızlar da Bakıya gəlir. Məsələn, Fidan xanımın açdığı mərkəz dəvət nə idi? İlk açdığı gündən sözsüz dəstək veririk. Əslində, bu tip mərkəzlərə istər icra hakimiyyəti, istər dövlət yalnız və yalnız dəstək olmalıdır. Çünki heç kəs həyatdan sığortalanmıyor. Onu unutmaq lazım deyil. Sığortalanmadığına görə də, əgər bir insan, bir mütəxəssis, məsələn, götürsə Fidan xanım bütün gününü evladına əsir eləyə bilərdi. Bildiyini ancaq evladına verə bilərdi, səhərdən axşama qədər. Amma bu xanım nə elədi? Elə bir şey açdı ki, tək evladına, yəni paxıllıq deyəmək də, tək evladına deyil, yüzlərlə ailəyə bu gün yardım eləyə bilir və bizim, məsələn, götürsək, Qubadan gəlir, valideyn gəlir, müəllimə, mənim kiraya qalası bir yerim yoxdur. Problemli uşağı da hansısa bir qohumun evində saxlamaq mümkün deyil. Saxlayarsan bir gün, iki gün, bir ay, iki ay, üç ay, necə saxlayarsan? Məsələn, gəlir, məsələn, bir ay qalır kiraya. Kiraya pulu verməli, yemək pulu verməli, tutaq ki, Bakıda, Qubada körpə uşağı var, ona baxılmadı falan, hamısı qalır. Və biz o zaman, əgər belə bir mərkəzlər olanda şəxsən özümüz dəstək veririk ki, baxın, Qubada belə bir mərkəz var, gedin ora, sizə yardım eləsinlər, yol pulunuz özünüzdə qalacaq. Əndə bir şey deyim ki, məsələn, Bakıda daha bahadır, nəyəki regionlarda. Regiona daha ucuz başa gələcək sizə, öz evinizdəsiniz və yaxın məsafədir. Ona görə də regionlarda bu tip mərkəzlərin açılması ancaq və ancaq təqdirə layiqdir. Mərkəzimiz düzdür, özəldir, amma ödənişsiz qrup məşğələr keçirdirik uşaqlar üçün həftədə bir dəfə. Hər həftənin şənbə günləri konsultasiya uşaqların ödənişsizdir. Yəni, müraciət etmək istəyənlər, nə vaxt istəyənlər gələrlər. Yəni, qiymətlər də uyğundur. Düzdür, valideynlər gəlir, autizm sindromlu uşaqdır, məsələn, götürsək, bir ay gətirirlər deyil, neçə ay gətirəcək. Onu heç kəs deyə bilməz, çünki uşağın qavramasından asılıdır, neçə ay düzələcək. Effekt olur, sözsüz ki, effektsiz gedən uyğundur. Yəni, müraciət etmək istəyənlər, konsultasiyalar şənbə günləri ödənişsizdir. Müraciət eləyə bilərlər, nə vaxt. Esmər xanım, həm valideynlərə ümid olsun, öz valideynlər də yəni ruhdan düşməsinlər deyə, bütün bu sadalanan uşaq problemləri, yəni ömürlük sindromlardır, yoxsa ki, yəni öz müalicəsini tapandır. İstər vaxtından müraciət edin. Yəni qədər aldığım ağır sual. Qurtulan var, qurtulmayan da var. Və bunun kökündə iki səbəb durur. Erkən müdaxilə və ailənin dəstəyi və düzgün erkən müdaxilə olur, məsələn, valideyn var, gəlir bizə, 2 yaşından başlayıb, amma təəssüf ki, ilişkili gedib, heç bir effekt yoxdur. Çünki bir müəllim bütün uşağın dilini aça bilməz. Sizin uşağınıza uyğun müəlliməni və uyğun metodu tapmalısınız. Çünki, baxın, bu dəqiqə ABI metodu var, PECS var, klasik logopedik metodlar var. Yəni, uşağa uyğun metod, erkən müdaxilə və valideynin dəstəyi olarsa, uşaq bütün problemlərdən qurtula bilər. Hansısa bir səviyyədə qurtula bilər. Fidan xanım, mərkəzin ünvanı haqqında bir daha xatırladardınız. Ünvanımız Hikmət Hüseynov küçəsi, Uşaq Psixologiya və İnkişaf Mərkəzidir. Qədim Qubaq Xalça Sexinin yaxınlığında. Telefon nömrələrimiz 055-227-1955. Müraciət edə bilərlər. Həftə ortası hər gün işləyirik. Şənbə günləri, qrup məşğələləri olur. Konsultasiya şənbə günləri saat 15:00-dan sonra, yəni artıq pulsuz, ödənişsiz konsultasiyamız olur. Yoxsa belə dərs müddətidir. Müraciət edib telefonla yazıla bilərlər. Yəni, hər uşağın öz vaxtı var. Çünki məşğul olan vaxtı biz başqa uşaqları vaxtlara bilmirik. Mən xüsusilə də bir şey qeyd edəyim. Regionlarda, məsələn, mərkəzlər fəaliyyət göstərirsə, biz Nitki İnkişaf Mərkəzi olaraq elə bir dəstək, məsələn, Fidan xanıma da veririk.
Bundan sonra da verəcəyik. Dən xanımın yanında məşğul olan bütün uşaqlar, Bakıda və yaxud Sumqayıtda mənim iki filialım var. Orada təmənnasız olaraq diaqnostikadan keçə bilərlər. Çünki Fidan xanım burada məşğul olur və bizə göndərir. Çünki bizdə çox sayda mütəxəssis var. Burada mütəxəssis tapmaq çox çətindir, təəssüf hissilə qeyd edəyim. Və bizim mərkəzimizə təmənnasız olaraq məhz Fidan xanımın göndərişlə gələn uşaqlar təmənnasız olaraq yoxlanıla bilər, proqramlar verilir. Və Fidan xanımın mərkəzində olan uşaqlar ortalıqda qalmır. Biz bundan sonra işbirliyi qururuq. Yəni, bu mərkəzdə olan uşaqlar hər ay qəbuldan sonra xüsusi proqramla irəli aparmağa çalışdıracaq. Verişimizin sonuna yaxın çatdıq. Əvvəlcədən öz təşəkkürümüzü bildiririk ki, vaxt ayırıb gəldiniz. Həqiqətən də mövzular ciddi mövzulardır. Valideynlərə bir daha sözümüz odur ki, ruhdan düşməsinlər. Yəni, həkimlərimizin, psixoloqlarımızın sadaladığı problemlər övladlarında erkən nəzərdə saxlarsa, ilk öncə mütəxəssisə müraciət eləsinlər. Hazırda bölgəmizdə də belə mütəxəssislər çalışır. Sağ olun, salamat qalın.